Müştərilərin telefonunu lombarda qoyub kredit götürən Maxi Az mağazalar şəbəkəsinin anbarları həbs edilib. Qaynarinfonun məlumatına görə 1989-cu ildə Bakı şəhərində anadan olmuş Vüsal Haqviyev müştərilərə məxsus 14 ədəd Apple markalı müxtəlif iPhone, 2 ədəd Xiaomi, 1 ədəd Samsung markalı mobil telefonları, 2 ədəd AirPods və 1 ədəd iPhone elektron saatı lombarda qoyub. Vüsal Haqviyev 2018-ci ilin yanvar ayından 2023-cü ilin 28 fevral tarixinə dək Maxi Az mağazalar şəbəkəsinin Nərimanov rayonunda yerləşən Texro Servis mərkəzində anbardar vəzifəsində çalışıb. O, 20 iyun 2022-ci il tarixdən 28 fevral 2023-cü il tarixədək cəmiyyətin qeyd olunan ünvanda yerləşən anbarlarından müxtəlif növ ümumilikdə 40.840 manat dəyərində mobil cihazı müştərilərə təhvil verməli olduğu halda götürərək istintaqa məlum olmayan müxtəlif lombardlara girov qoyub kredit götürərək şəxsi ehtiyaclarına xərcləyib.